Dövlətin özəl şirkətləri də, istehsalat müəssisələri də, dövlətdən yararlanan hər bir kəs dövləti qorumağa çalışmalıdır. Bu gün baxaq görək hələ daha çox dövlətdən yarınanlar, dövlətdən yarayanlar, onun pulu ilə mal-mülk sahibi olanlar, bu gün də milyonların üzərində oturanlar və neftin üzərində oturanlar, neftdən pul qazananlar, istər xarici şirkət olsun, istər daxili şirkətlər olsun. Görək onlar nə edir? Heç onlar ümumiyyətlə bilmir ki, dövlətin strukturları nədir? Məsələn, deyək, Balaxanı Oil, Binəqədi Oil, nə bilim, müxtəlif cürbəcür bu neft şirkətləri yaradılıb, yarı dövlət, yarı özəl sərmayə ad altında və onlar oturublar orada milyonlar qazanırlar və min oyundan çıxaraq dövlətə zərbə vururlar. Hər vergidən də yayınırlar, oğurluq işlərlə məşğuldurlar, müxtəlif maxinasiyalar edirlər və heç dövləti də saya salmırlar. Biz bunun şahidi olduq, oluruq da. Bunlar başa düşmürəm, bunlara bu imtiyazları kim verib ki, dövlətin orqanlarını da saya salmırlar. Qanunsuzluqlarla da məşğuldurlar. Neçə gündür mən Binəqədi Oila zəng eləyirəm. Bu Binəqədi qəsəbəsində yerləşir. Bəli. Telefonlarının hansına zəng edirəm, zəng çatmır, təyin edilməyib. Elektron poçtlarına zəng edirəm, məktub yazdım, geri qayıdır, işləmir. Və səhifədə ingiliscə gözəl-gözəl sözlər yazıblar ki, Azərbaycanı çiçəkləndirəcəyik, Azərbaycanı bəhrələndirəcəyik, bütün dünyanı çiçəkləndirəcəyik, Azərbaycan xalqı gözəl yaşayacaq, bizimlə iş qurun, bizə müraciət edin, xalq gözümüzün üstündə, gözəl-gözəl sözlər yazıblar. Əməlləri sıfır, özləri sıfır və insanların da başına oyun açırlar. Mən məsələn zəng eləyirəm, yazıblar orada telefon, zəng çatmır. Faks. İndi Binəqədi faks- Oil, bir də Bəli. Balaxanı Oil. Suraxan, Balaxanı Oil. Demək baxın. Məsələn, indi faks var. Bu bir çox dövlət orqanlarının da səhifəsində var, faks. Bunlar başa düşmürəm, insanları dolayıblar ya bunlar, yəni nə fikirləşirlər? Mail adresləri O nədir? var, indi- Bir çox dövlət orqanlarının səhifəsini açın, orada yazılıb faks. İndi Faks faks dövrüdür. dövrüdür. Bunlar kim? Bunlar bu nə deməkdir? Ələ Bu salırlar milləti insanları. ələ salmaq deyilmi? Bəli. Və o boyda müasir neft şirkəti yazıb faks. Bugün faks var. Faksdan sənə zəng eləyir, faksa zəng çatmır. Halbuki zəng getmir, yazır ingilis dilində failed. Yəni iflasa uğradı, nə bilim getmədi. İndi rəhbərlərini başa düşdük. Və o səhifədə baxın, orqanların rəhbər telefonları da cavab vermir. Yox, heç sən onların mobil telefonlarına tap zəng elə, götürməyəcəklər. Və orada və görün nə baş verir. Siz girin Binəqədi Oilun, orada heç bir rəhbər şəxsin adı da yoxdur. Özləri haqqında məlumat veriblər. Kimdir bunun sahibi, kimdir rəhbər, kimə müraciət olunmalıdır, nə olunmalıdır. Və bu eyni zamanda başqa-başqa özəl şirkətlərdə də var. Rəhbər şəxslər niyə qoyulmur? Bax, bir ev tikirsən, 100 milyonluq ev tikirsən, insanlar səndən minlərlə insan səndən ev alıblar, minlərlə insan sənə yatırım eləyib. Niyə o rəhbər şəxslərin adları orada yoxdur, kimlə müraciət olunasıdır? Hətta rəhbər şəxslərin Yox, adları da adları yoxdur. da yoxdur, yoxdur. Və bu gün mən zəng getmir, getmişəm onların qapısına. Maşını saxladım Bəli. və dedim ki, köməkçiyə get deyilən ki, deputat gəlib, telefonlara cavab vermirsiniz və burada kim varsa rəhbər şəxs ya rəhbər şəxslərdən biri çıxıb qarşılasın. Maşında oturdum. 5 dəqiqə, 10 dəqiqə keçdi, dedilər ki, burada heç kim yoxdur. Biz heç nə deyə bilmirik, burada heç kim yoxdur. Yəni ki, burada bir axrananın, bir deyək ki, bu mühafizənin böyüyü də yoxdur. Çıxmadılar o boyda binada. Bu mənə yox, bütün Milli Məclisə hörmətsizlikdir. Və bunların yol azmışlıqları deməkdir. Bunların artıq bu, mən buna biraz qudurğanlıq da demək istəmirəm, daha sərt səslənir. Amma bu artıq dövlətə tüpürmək deməkdir.